Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Ukrayna ilə bağlı İstanbul danışıqlarının bəzi təfərrüatlarını açıqlayıb. Bu barədə Rusiyalı nazir BMT-də keçirdiyi mətbuat konfransında danışıb. Onun sözlərinə görə, iki ölkənin nümayəndə heyəti arasında 2022-ci ilin aprelində İstanbulda əldə olunan razılaşma imzalansaydı, Ukrayna, Kırım və o zaman Rusiya qoşunlarının nəzarətində olan ərazilər istisna olmaqla 1991-ci il sərhədləri daxilində qalacaqdı. Xatırladaq ki, martın 10-da Antaliyada keçirilən diplomatik forum çərçivəsində Ukrayna və Rusiyanın xarici işlər nazirləri Dmitri Kuleba və Sergey Lavrov arasında görüş keçirilib və martın 29-da İstanbulda nümayəndə heyəti səviyyəsində danışıqlara start verilib. Görüş zamanı Ukrayna tərəfi Rusiya nümayəndələrinə saziş layihəsi təhvil verib. Burada digər məsələlərlə yanaşı, Ukraynanın xüsusi təhlükəsizlik təminatları altında qeyri-nüvə ölkəsi kimi bloklara qoşulmamaq statusuna hazır olduğu və Kırım məsələsinin 15 il ərzində diplomatiya yolu ilə həll edilməsi təklif edilib.